Esma, benim uşağım gönlüm sənin bu duruma kimsə alıb? Ana, nənə, dayı kim? Elmira. Yəni nənə? Mamamı istəyirəm. Maman kimdir? Dürdanəni. Dürdanəni. Dürdanənin yanında tək qalırsan? Hə. Başqa uşaqlar var? Yox. Dəqiq. Var amma hamısı meşədədir. Sən getmirsən o meşəyə? Yox. Onlar öz uşaqlarıdır? Hə. Yəni məktəbi bitiribdilər yoxsa? Yox, yası bitirməyib. Neçə dənə uşağı var? Neçə dənə uşaqdır orada? 9. Bu 9 uşağın yarısı məktəbi bitirib, yarısı bitirməyib, amma fermada, meşədə qalırlar. Hə. Yaxşı, nə yaxşı öz uşaqlarını aparıb orada işlədir, sən isə kənddə saxlayır qızın? Bilmirəm. Arzu, salam. Salam, salam. Uşaqların neçə yaşları var? Uşaqların nə, 17 yaşı da var, 18 yaşı da var. Yəni məktəb yaşında deyil də bu uşaqlar? Gedirlər məktəbə, yox, məktəb altı bazara çıxanda gedirlər meşədə hərlərin, sonra da qayıdır gəlir məktəblərin dərslərinə. Aydındır, aydındır. Bən nə yaxşı öz uşaqlarım meşədə, bu Əsma evdə, yəni... Gedir də gəlir də xanım. Hə? Yaxşı, sən indi o ailəni istəyirsən, hə? Hə. Sənədlərini düzəldək, burada səni bir uşaq evinə, dövlətin müəssisəsinə yerləşdirək, oxu, təhsil al. Yox, mən mamamı istəyirəm. Sənin arzuların varmı qızım? Mən onu bilmək istəyirəm. Yox. Arzuların yoxdur sənin? Konkret deyir, yox. Böyüyəndə kim olmalıdır? Yazığın necə olsun arzusu? Bu həyat görüb ki... Yoxdur. Qızım, Əsma, mən sənə kömək eləmək istəyirəm. Sənin sənədlərin düzəlməlidir. Mən müvafiq qurumlara bununla bağlı müraciət edib vəkilimizlə danışmışam. Biz səni belə qoya bilmərik. Qoya bilmərik, qızım.